Akromegaliya xəstəliyi müalicə olunmazsa öldürücü bir xəstəlikdir. Bu xəstələrin həyat keyfiyyəti pozulur. Bir yorulma, halsızlıq, əvvəlki işləri normal yerinə yetirə bilməmə, tərləmə, baş ağrıları bu kimi şikayətlər xəstələri zaman-zaman narahat edir. Amma bununla yanaşı, akromegaliya xəstələrində 30% halda diabet görünür. Yəni, artmış qan şəkəri və qlikoza metabolizmasında olan dəyişikliklər xəstələrin ölüm səbəblərindən biridir. 60-70% hallarda bu insanlarda ürək-damar xəstəlikləri, qan təzyiqinin yüksəlməsi və fəsadlara bağlı olaraq insultlara, infarktların görünmə ehtimalı daha çoxdur. Akromegaliya xəstələri eyni yaşda olan əhaliyə baxmış, bu xəstələrin ölüm riski daha artıqdır. Akromegaliya xəstələrində kanserlərə xərçəngə tutulma ehtimalı artır. Bəzən dəfələrcə yoğun bağırsağın polipinə görə əməliyyat olunan akromegaliya xəstələri də olur. 20% hallarda bunlarda karpal tunel sindromu olur. Yəni sinirlərdə bir sıxışma, biləklərin sümüyün böyüməsindən bağlı olaraq əl bilək sinirlərində bir sıxılma və ağrıların meydana gəlməyi də bu xəstələri narahat etməkdədir. Akromegaliya xəstələrində 80-90% hallarda uyxu apne sindromu dediyimiz gecələr yatarkən yuxuda nəfəsin kəsilməsi və oyanma bu kimi hallar olur. Akromegaliya xəstələri bütün sistemi, bütün metabolizmi zədələdiyi üçün xəstənin bütün ürək-damar sistemi, tənəffüs sistemi, tənəffüs sisteminə bağlı ağırlaşmalar, metabolizmada, hemodinamikada olan dəyişiklər xəstələri narahat etməkdədir. Bu xəstələr daha çox 3-2-si akromegaliya xəstələrin ürək-damar xəstəliklərindən vəfat edirlər.